Şuşa xanlığın başkəndi olandan, küllü Qarabağın sayılan seçilən adamları, dağların daş ovucunda binə tutan bu şəhərə yığıldı. Şeir, musiqi məclisləri quruldu. Şuşa bütün Qafqazın musiqi beşiyinə, konservatoriyasına çevrildi. Şuşanın çalçağırlı, toy büsatlı günlərinin birində, 1861-ci il martın 31-də şəhərin Seydli məhəlləsində boyaqçı İsmail kişinin ailəsində daha bir oğlan uşağı dünyaya göz açdı. Adını qulağına pıçıldadılar. Cabbar. Muğamatla nəfəs alan Şuşa mühiti onu xanəndəlik yoluna gətirdi. Müəllimi, o dövrün məşhur musiqişünas alimi Zeynalabdin oğlu Mirzəli Aşiqdən ərəb, fars dillərini, xanəndəlik sirlərini öyrəndi. 16 yaşlı Cabbar müəllimi ilə birlikdə məclisə qonaq gəlir. Müəllimi Cabbarın oxuması üçün ustadlardan icazə alır. Cabbar tarzənin müşayiəti ilə oxumağa başlayır. Onun ifası Hacı Hüsnü heyran edir. Məşhur xanəndə Cabbarın alnından öpüb, məclisə müraciətlə deyir. Gələcəkdə bizim yerimizi bu cavan xanəndə tutacaq. Cabbar Qaryağdıoğlu təkcə xanəndəlik sənəti ilə məşğul olmayıb. 19-cu əsrin sonlarından başlayaraq, teatr tamaşalarının ara fasilələrində xanəndələr oxuyurdular.